Ya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Övladları yanıp ölən ana fəryad edir. Hadisə 2018-ci ilin yanvarın 4-də Qobustan rayonu Qurbançı kənd ərazi dairəsinə məxsus olan və rayonun Qaracüzlü kəndi yaxınlığında yerləşən fermanın həyətindəki işçilərin yaşayışı üçün nəzərdə tutulmuş tikilidə baş verib. Yanğın hadisəsindən ailənin böyük uşağı ağır fəsarətlərlə filas olsa da, 2013-cü il təvəllüdlü Babaşov Vidadə Zəkiriyə oğlunu və 2016-cı il təvəllüdlü Babaşova Zəhra Zəkiriyə qızının həyatını xilas etmək mümkün olmayıb. Demokrat AZ xəbər verir ki, qeyd olunan hadisə ilə bağlı Citypost.az saytına müraciət edən yanaraq ölmüş uşaqların anası Xuraman Haciyeva dəhşətli hadisənin onun həyatında buraxdığı ağır zərbədən danışıb. Hadisədən 5 ildən artıq vaxt keçməsinə baxmayaraq, hələ də özümə gələ bilməmişəm. Övladlarım gözümün qabağında yanıb kül oldular. Balalarım yanmış məftilə dönmüşdülər. Səsim heç yerə çatmadı. Çoban arvadı olduğum üçün bizi sahipsiz görüb başımızdan basdılar. Bu gün həmin hadisədə günahkar olan hər kəsin adını açıqlayacam. Yoldaşımla mən 2015-ci ildən həmin fermada işləyirdik. Söz gəldən ferma Füzuli rayonunun başçısı Əli Əliyevin oğlu Elvin Əliyevə məxsusdur. Bizi ora aparan zaman Elvin Əliyev vəd verdi ki, 2 il burada işlədikdən sonra sizə torpaq sahəsi verəcəm və ev tikəcəm. Biz orada 2 ilə yaxın işlədik. Sonra başımıza bu bəla gəldi. Qışda evi isitmək üçün Elvin Əliyev bizə mazud gətirdi. 1-ci gün özü manzutu qızdırıcı sobaya doldurup alıştırdı. Mən ilk gündən bunun təhlikəli yanacaq olduğunu ona bildirdim. 2-ci gün soba partladı, üç uşağım içəridə qaldı. Böyük qızım pəncərədən qaçıb xilas ola bilsə də, digər iki az yaşlı övladlarım gözlərin baxa-baxa yanıb kül oldular. Xuraman Haciyevanın iddiasına görə, fərmanın sahibi imkanlı və vəzifəli şəxs olduğundan məsələni örtbas edə bilib. Fərmanın sahibi Elvin Əliyev həmin vaxt polis orqanlarında işləyirdi. Atası da Füzulinin icra başçısıdır. Əlaqələrindən istifadə edib uşaqlarımın qanlarını batırdılar. İş prokurorluqda araşdırılarkən Elvin bizə dəyildi ki, sizi köməkli gedəcəm. Nətayildir ki, bizi yola verir. İndi də telefon zənglərinə belə cavab vermir. Bizim savadımız olmadığı üçün sənədə qol çəktdirdilər. Güya biz şikayətçi deyilik. Hal bu ki mən həmin vaxtda hadisənin şokunu yaşayırdım. İki övlad itirən ana necə şikayətçi ola bilməz ki. Hadisə ilə bağlı yenidən hüquq mühafizə orqanlarına müraciət etmişəm. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevaya səsliyirəm və xahiş edirəm ki, hadisənin əsas səbəbkarı üzə çıxarılsın və cəzasını alsın deyə şikayətçi bildirib. Füzuli rayonu icra hakimiyyətinin başçısı Əli Əliyev Məsələ ilə bağlı Elvin Əliyevlə də əlaqə saxladıq. O hadisə ilə bağlı açıqlama verməkdən imtina etdi. "Gedin işinizlə məşğul olun. Sizin kimi jurnalistləri o qədər yola vermişəm ki" deyərək dəstəyə asdı.